İran prezidenti Həsən Ruhani martın 29-da Azərbaycana səfər edəcək. Səfər zamanı Azərbaycan astarası ilə İran astarası arasındakı dəmir yolunun da açılışı olacaq. Bu haqda İranın İRNA agentliyinə İran dəmir yollarının beynəlxalq daşımalar şöbəsinin rəhbəri Hüseyn Aşuri deyib. Aşuri həmçinin səfər çərçivəsində Rəşt-Astara dəmir yolunun tikintisinə dair 500 milyon dollar həcmində sazişin imzalanacağının da gözlənildiyini vurğulayıb. Xatırladaq ki, Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin əsasını təşkil edən Qəzvin Rəşt dəmir yolunun davamı olan Astara dəmir yolu xətti İran ilə Rusiyanın dəmir yolları sistemlərini Azərbaycan vasitəsilə birləşdirəcək.